Cenubi Afrika Respublikasında yaşayan Martin Hobbs, uzunluğu 580 kilometre olan Malawi Gölü'nü 54 gün ərzində üzüb keçib və dünya rekorduna imza atıb. Bununla o adını Guinness Rekordlar kitabına yazdıra bilib. İstəmirdim ki, öləndən sonra insanlar məni yalnız çox işləyən oğlan kimi xatırlasınlar. Özündən sonra insan iz bıraxmalıdır, deyə Hobbs CNN-ə açıqlamasında bildirib. Qeyd edək ki, Malawi Gölündə çoxlu sayda timsah və digər təhlükəli canlı var.